Laboratuvar 2. Burada biz ikinci etapa keçdik. Burada nə etməliyik? İkinci etapda nə etməliyik biz? Deməli, hansı routerin diyar olduğunu müəyyən edin və tie routerin diyar edin. Yəni bu routeri deyir diyar edin də. Designated router edin. Amma sizə bir şey deyim də mən. Siz gördünüz də burada ID biz vermişdik routerlara. Hər bir routera ID vermişik, nə bilim IP vermişik. Diyar necə seçilir? ID ilə ya IP ilə? Amma bilirsiniz bunların heç birinin mənası yoxdur. Nə mənada mənası yoxdur? Bax biz buna bunun ID-si ən yüksək ID bunda olsa, bu yəni ki diyar olmalıdır əslində, düzdürmü? Ondan sonra ondan biraz aşağı ID bundadırsa, bundan da biraz aşağı ID bundadırsa, deməli bu ən yüksək ID-dir. Bunda nə idi? 555-dir misal üçün. Bunda 444-dür, bunda 333-dür. Ya da misal üçün onun IP-si yüksəkdir, bunların IP-si ondan biraz aşağıdır. Yəni belə baxsa bu diyar olmalıdır da, biraz ondan aşağı olan bir diyar olmalıdır, obrusu da draz olmalıdır. Amma sizə bir şey deyim də, bax normalda hə, bax belədir. Düzdür, belə nastroka elədik, avtomatik OSPF-i qoşduq. Əvvəl salam, bu GR-dır, bu BGR-dır, bu da A-dır, başqa bir DRAZ-dır. Düzdürmü? Amma bu bilsin nə vaxtı kimi qüvvədə qalır. Hansı routerlardan biri sıradan çıxana gedər ya da restart oluna gedər. Sadəcə routerlardan biri, bax bu GR. Bax bu GR. Bu GR bir də restart gedən kimi, bu GR gedən. Avtomatik başqa routerlardan biri GR olacaq. Bu artıq GR olmadı. OSP o saat seçəcək bu, misal üçün bu router GR kimi, bu olacaq BGR. Bu özündən gələndən sonra olacaq DRAZ. Adı router, nə GR-dır, nə BGR-dır. Sonra isə bunu restart versək, avtomatik bu olacaq GR, bu olacaq BGR, bu olacaq DRAZ. Ya da bunu restart versək, yenə dəyişəcək, bu olacaq DRAZ, bunlar GR, BGR. Başa düşdünüz, yəni bunu belə baxsam, ona görə çox vaxt şirkətlərdə heç buna fikir vermirlər də, hansı diyardır, hansı bir diyardır, yəni onsuz da bir dənə diyar seçilməli də routerların arasında. Amma əvvəlki dəstərin birində mən qeyd eləmişdim, bax belə bir sxem var da, bax bu sxemdə bu routerlar bir-birlərinə ofislər internet üzərindən bağlanıblar, virtual şəbəkə üzərində və burada bunlar hər bir bağlantıya ödəniş edirlər də, bu provider-a, adətən provider-a hər bir xətti arenda götürmək üçün ödəniş edirlər bunlar. Bu görürsüz bağlantı necədir? Bu buradan belə gəlir bura. Buradan əlaqə saxlamaq üçün bu routerdan. Bu router əsas router kimidir, hub kimidir. Bura qoşulurlar, buradan bağlantı alırlar da. Yəni öz aralarında bir əlavə ödəniş eləmək üçün, biraz qənaət eləmək üçün öz aralarında əlavə virtual xətt yaratmırlar da. Biraz qənaət edirlər. Ona görə də bağlantı belə olur. Bu router bura nəsə ötürmək istəyirsə, bu routerdan bağlantı keçir. Bax, burada, misal üçün, bunların arasında bu GR-dır da, bu mütləq GR-dır, əsas router GR-dır. Bunların arasında əgər hər dəfə bu router birdən restart keçsə, bu GR ola bilər və yaxud bu GR ola bilər. Və misal üçün, bu GR olsa, bu router onu görə bilməyəcək, problem yaranacaq şəbəkədə. Bu, bura qoşulub, bunu... Bura qoşulub, buradan keçid almalıdır. Bax, bu, belə variantda... Mütləq lazımdır ki, ancaq bu router, əsas router GR olsun. Bu routerlar isə heç vaxt GR olmasınlar və BGR da olmasınlar. Bunlar siz bildiyiniz kimi, deməli, routerlərin... İndi başa düşdük ki, router GR və BGR necə seçilir? Normalda da. Evi ki, IP ünvanla, IP, hansı routerin IP ünvanı hamısından yüksəkdirsə, o GR seçilir. Hal-hazırda GR seçilir. Yəni, o restart gedənə gedər. Hal-hazırda bunun IP-si yüksəkdirsə, IP-si yüksəkdirsə bu GR seçilir. Və bir də var router ID. Router ID də hansında yüksəkdirsə o GR seçilir. Amma yenə də restart etdi və sistem dəyişdi. Hər şey dəyişir. Bir də əsas məsələ nədir? IP, deməli, əmən routerin prioriteti. Bax, bu əsas məsələdir, prioritet. Routerləri siz sıfırdan quranda, hamısının routerlərin prioritetləri olur 1. Hamı da eyni olur. Nə qədər siz IP dəyişin, ID dəyişin, fərqi yoxdur da. Yəni də routerlər restart olanı sonra hamısı dəyişir. GR dəyişir daimi, BGR də dəyişir. Və bunların hamısının prioritetləri eynidir. Nəyə görə dəyişir? Ona görə ki, prioritetləri biz dəyişmirik. Ona görə, prioritetlər eyni olduğuna görə, bir router GR olur, obisi BGR olursa yerlərini dəyişirlər. Onun üçün biz nə edəməliyik? Bu, misal üçün bu routerları biz elə eləməliyik ki, bunlar heç vaxt nə GR olsun, nə BGR. Onun üçün bunun misal üçün bunun da prioriteti 1-dir.
Bunda da birdi de. Bunda da birdi. Biz götürürük bu routerlarda prioritetleri 0 koyuruq. 0 koyan kimi artık bu routerlar seçimdə iştirak etmirlər. Ümumiyyətlə. Yəni bunlar deyirlər ki, bizim vecimizə deyil də. Yəni DR restart oldu, olmadı. DR restart oldu və sələ bizdə DR yoxdur. Biz qalmışıq belə işləyə bilmirik. DR bərpa oldu. Ha, biz DR-la işləyirik. Yəni ya ona işləyirik, ya heç kəsinə işləmirik. Yaxşı dostlar da bunlar. Deməli bu üçün də biz bu komanda işə salırıq. IP space priority 0. İndi mən sizə bu prosesi istəyirəm bir Cisco Packet Tracer-də göstərim də. Bax mən Cisco Packet Tracer-də belə bir özümə əlavə bir şəbəkə yaratdım, laborator kimi yaratdım. Bizi maraqlandıran bu hissələrdir. Və bu şəbəkədir bizi maraqlandıran. Və bu şəbəkədir. Yəni görürsünüz burada bizdə nədir? Routerdir. Bax məsəl üçün router bu routerdir. Bunun ID-si 555-dir. 4 dənə 5-dir. Bunda 4-lərdir. Bunda 3-lərdir. Düzdürmü? Normalda bu GR olmalıdır. GR. Bu BDR, bu da Draza, yəni başqası. Düzmü? Normalda belə olmalıdır da şəbəkədə. Bax belə mən elə də qurmuşam onu. Şəbəkədə görürsüz 1110 şəbəkəsidir. Yəni indi fikir verin. Bax bura girək bu routera. Enable show IP OSPF neighbor eləyək. Baxaq görək nə var, nə yox şəbəkədə. OSPF-də. Görürsüz 444 BDR-dır. 333 Draza-dır. Yəni 444 BDR-dır. Bu da Draza-dır. Deməli bu nədir? DR özüdür. Bax bunun özündən gir, Draza-nın özündən baxaq. Enable show IP OSPF neighbors qonşuları göstər yəni mənə. Görür, mən burada görürəm ki 5555 BR-dır, DR-dır. 4444 BDR-dır. Görürsünüz. Deməli bu DR-dır, bu BDR-dır, bu da Draza-dır, AD router-dır. İndi gəlin misal üçün bunu bu router-ı reload eləyə, restart eləyə də yəni. Bax bu router restart verdim mən. DR-ı restart verdim. Okey, bax burada da indi baxırıq ki, bax bu yadınıza salın, bu DR idi, BDR idi, bu da Draza idi. İndi Draza-dan giririk, baxırıq şəbəkəyə. Bağlantılar. Hələ ki bu router DR hələ özünə gəlməlidir. OSPF də özünə gəlməlidir. Burada komanda yazırıq. DR-dır, BDR-dır. Aha, nə yazır burada indi bu? 555 down getdi. Görürsən 555 nə əlaqə down-a getdi. Əlaqə kəsildi. Onu deyir. Yəni show ISP neighbor. İndi bax görürsüz bax. 444 artıq oldu DR. Fikir verirsiniz? 44 oldu artıq DR. Bayaq BDR olan router oldu artıq DR. 55 oldu Draza. Deməli 55 Draza oldusa bir də yoxlayaq bunu. Aha, bu axırıncı məlumatdır. 444 DR oldu, 55 oldu BDR. Fikir verdiniz necə dəyişdi vəziyyət? Bu bir dənə yazıq peşman oldu, bir dənə restart geçsin. Artıq bu dedi ki, yox qardaş, sən restart gedənə kimi mən oldum DR. Oldum DR. Bu da oldu BDR artıq. Düzdürmü? İndi bu DR-dırsa, bax bu DR-ı gəlin bir restart eləyək. Bu DR-ı indi bu DR budursa gəlin bunu restart eləyək. Eləyirik reload. Confirm. Hə, bu DR-ı indi restart eləyirik. Qobo özünə gəlsin şəbəkə. Buradan yana baxaq. Hələ ki, oyuna məlumatlardır. Burada bu indi görsənməli də. Yəni, bu yəni əlaqə, bu əlaqə qurmalıdır da bunlarla. Görsün, bax buradakı şəkildə. 4-4-lə artıq əlaqə qurmalıdır. 4-4 şəbəkədən çıxıb. Ona görə routerların hamısı 4-4-lə əlaqə qurmalıdırlar. Görürsünüz hələ ki, buraya ekrana işinə gəlmir, ona görə ki, bu elə restart gedir, hə, bu interfeys aktiv oldu, burası hələ ki, aktiv olmayıb. Hə, burada gələk spanning tree söndürərdim, spanning tree söndürülməyib, burada ona görə bu 30 saniyə çəkir bunun interfeysin aktiv olmağı. Hə, interfeys aktiv oldu. Biz görürük ki, 444-də artıq biz görürük şəbəkədə. İndi eləyirik, yəni neighborları, qonşuları göstər, bir də refresh eləyək,
İrdə baxa görə. Aha. Yenə də 5-5-5 qayıtdı. Oldu CR. 4-4-4 bir CR oldu. Fikir versiniz. Baxa görə bunu bir reload, bunu özün reload eləyək. Düzdür, bu effekt verməyəcək artıq ona görə CR ilə BCR var da şəbəkədə. 3-3-3-dür. Gördüm onları. 3-3 görsəndi. Özü diyardı, bir diyardı. 3-3 down-da yox, hələ görsənmədi. Hələ 3-3 down-a getdim onun OSPF table-ında. Hələ 3-3 up olmalıdır. Aha, oldu. Full. 3-3 oldu, full. 3-3 drazıdır. Əlbət ki, 3-3 drazıdır. İndi gəlin. Biz nə edək? Gəlin bunların ikisini də restart eləyək. Bunların ikisini də restart eləyək. Baxa görə bu 3 bu router nə olacaq? Hansı moda keçəcək? Bir dənə bunu reload. Yəni bir bunu da reload. Ay ya bunu mən səhv yazdım. Gecikdirilən gedəcək bu bizi. Tez belə eləyək, yoxsa 2 saat orada gözləməli olacaq. Söndürək, yandıraq bunu buradan. Okey, baxaq indi görək. Label Show IP OSPF Neighbor. İndi siz fikir verirsiniz burada mənzərəyə. 4-4-4-4 düz deyil, bu 4-4-4 elə restart gedir, bu elə tam versiya deyil, düzgün məlumat deyil. Bu 4-4-4 çıxsın meydana. 5-5 full, 5-5-i indicə gördü, 4-4 elə ki down-a getdi. Ona görə 4-4-ü bayaq mən ondan sonra 5-5-dən sonra söndürdüm. İndi gözləyək 4-4-4-4 up olsun, full bağlantı yaransın aralarında. Aha, 4-4-ü də gördü. İndi gəlin belə eləyək. GR 4-4-dür. BGR da 5-5-dir. Okey. Görürlər bunlar. Aha. İndi gəlin belə eləyək. Baxın, mən götürürəm bunu, bu GR-ı. Bu BGR idi, düzdür, BGR idi. BGR enable show IP interface brief. Neçədir bu interfeysi? Gəlin bu interfeysi söndürüm. Config. Deməli interface fəsəzən 0-0. Yəni bunu söndürək, shut eləyək. Bu buradan çıxsın hələ ki. Baxa görəm bunların arasında nə baş verir. Bu 4-4 GR-dır, 5 BGR kimi görsənir. Bunca biz nə edirik? Bir dənə geçəcəyinə reload. Bir dənə burada reload. Bilirsiniz də reload əvəzində show clear ISPF process də eləmək olar. Mən sadəcə sizə Cisco Packet Tracer-də bir də görsən, o kömək eləmir, ona görə reload, ən yaxşısı reload-dur burada eləyək. Okey, reload verdim. Bunu çıxarmışıq şəbəkədən. Baxa görəm, onların arasında nə baş verir. Bu spanning tree söndürək idi. Enable config interface range fəsəzən 0 1.24 spanning tree port 5.
Fast. Söndür spanning treni 2 saat gözlettirmesi. Okay, enable. Hele ki şu IP OSPF ne var, ha gördü, dördü. Dördü BDR kimi görür. BDR. Bu ne görür burada? Show IP OSPF neighbor. Görsünüz artık 4-3'ü DR kimi görür. 3 DR oldu. Bu bir DR kaldı, bu ise DR oldu. Onun gibi DR özü, əsli DR sönüb. Şimdi gəlin bunu yandıraq, interfeysini qoşaq bunu. No shot. Qoşdu, aktivləşdirdik. Bu drazı əslində olmalıdır, yəni o drazı vəziyyətində qalmaz. Sadəcə şəbəkəyə birinci görsənməlidir. Qoyun 5-5-5 görsənsin bu şəbəkəsində. 5-5-5 full bağlantıya keçdi. Gördünüz 5-5-5 artıq oldu drazı. Artıq burada bu oldu DR, bu BDR, bu da drazı. Fikir verirsiniz necədir, yəni proses necədir? Yəni hansı restarta gedir, hansı disable olur, bağlantı kəsir, dəyişir də yəni. Oradan ora, buradan ora. İndi bizə nə etmək lazım? Bizə lazımdır ki, bu DR olsun. Bunlar isə heç vaxt nə BDR, nə DR olsun. Bu söndü, yandı, fərqi yoxdur. Bunlar həmişə adı drazı kimi qalsınlar. Nə DR olsunlar, nə BDR olsunlar. Onun üçün biz nə edirik? Burada komandanı mən qeyd eləmişəm. İndi bu şu router, onu sonra göstərəcəm. Bu Obre Laboratoriya komandası göstərəcəm onu sizə. Baxın, biz nə edirik? Biz bu interfeysə baxırıq. Bu hansı interfeysə bağlanıb? 00, fəzəcə 00, düzdə mi? Girik bura. Config terminal interface fastnet 00 IP OSPF priority komandasına bunu prioritetin eləyirik. Ha bir şey də göstərim sizə bir dəqiqə. Show IP OSPF interface. Bax, hal-hazırda ki vəziyyətə mən baxıram. Burada vəziyyət nə yerdir? Görürsüz məndə prioritet nədir? 1-dir. Prioritetim 1-dir. Mən onu göstərmək istəyirəm sizə. State BDR BDR-am, prioritetim 1-dir. Okey. Config terminal interface fastnet 00 IP OSPF priority 0 verirəm, prioritet özümə. Okey. Sonra girirəm bura baxıram. Gördünüz artıq mənim prioritetim oldu 0. Okey, bu belə. Sonra burada interface hansıdır? 01-dir. Deyirəm show IP OSPF interface. Tak. Hansıydı bu bizim interface? 00 yox, bizə lazım hansı interface? 01 interfeysimiz var. Bu interfeys bizə maraqlandırır. Deməli bizdə nədir orada? Prioritet yenə də 1-dir. DR-ıq biz. 1-dir. Okay. 01 config interface fastnet 01 IP OSPF priority 0 verdi özümüzə. Okay. İndi bir də yoxlayırıq bunu. Baxırıq bizim 01 interfeysimiz priority-miz 0-dır. Artıq bunlar heç bir seçimdə iştirak etmirlər. Hansı DR olacaq, hansı BDR olacaq. Amma biz indi nə etməliyik də? Gəl biz buna. Biz buna bir dənə baxaq. Show IP OSPF neighbor. Geri verirsiniz. Bunlar 5 DR-dır. 3-3 də DRAZ-dır. Neighbor. Yenə də mən də burdan da görürəm. Bu DR-dır. 4 isə DRAZ-dır. Prioriteti görürsüz artıq burada 0 kimi görsənir. Mən də buna restart da versəm heç bir fərqi yoxdur. Yenə bu DR qalacaq. Reload bir dənə eləyək. Fərqi yoxdur. Yəni bu daimi DR qalacaq bu. Bu çöktüsə hər şey çöktü. Bu qoşulursa super, hər şey işləyir.
Öbür rejime gəlsin. Mən indi burada görürsüz, bu sıraz aktivləşdi. Spanning Tree-ni burada söndürdüm. Portfest komandasına. Bu rejim interface o saat aktivləşdi. Yenə də buradan yoxlayaq. Hə, düzdür, hələ görmür onu. Qoy rejimə çıxsın. OSPF-də görsənsin. Hə, bir də buradan da yoxlayaq. 5-5 drazı kimi də hələ ki, hələ rejimdə deyil. Bir özünə gəlsin, biraz gözü vaxt tələb eləyir. Bir neçə saniyə. Okey. Gördünüz, ax, X start, görürsün bu vəziyyətdə X startdır, indi keçəcək fulla, keçdi fulla. İndi burada artıq görürsün, burada X startdır, burada isə full rejimə keçdi. Artıq görürsünüz, yenə də 5 diyar qaldı. Restart da getdi, amma yenə də 5 diyar qaldı. 4-4 yenə necə drazı var idi, o cürə drazı qaldı. Okey, aydın oldu yəni ki, də sizə. Belə nastroyka eləyəndə biz bunu qarşısını alırıq. Biz o əllə nastroyka eləyirik ki, deyir ki, "Sö, qardaş, bunlar heç vaxt diyar bir diyar olmayacaq, ancaq məndə bir diyar olacaq, bu da bu olacaq. Vəssalam." Və bu şəkildə. Okey, gəl indi burada mən açım OBS proyekti, OBS laboratoriyanı. Bu bizə lazım deyil. Gəlin baxaq, IT bilik, OSPF Lab. Okey, açıq bayaqı laboratoriyanı. Burada bizə nə deyilir? Bizə deyilir ki, hansı router diyar olduğunu müəyyən edin və tie routerını diyar edin. Yəni, biz bunu necə edin? Biz nə edirik sadəcə? Bunun prioritetin, burada deyilir ki, bunu sadəcə prioritetin qaldırın. Burada misal üçün, bunlarda 1-dirsə, indi biz bunu 10 eləyəcəyik tie-da. Sadəcə bunu eləyir. Dizdir, bu yenə də restart olandan sonra dəyişə bilər. Yenə də bunlarda 1-dirsə, yenə də 1-dirsə, əgər 0-dan yuxarıdırsa hansı router prioriteti, o onsuz da iştirak edir. Fərqi yoxdur, bunda 10-dur, 15-dir, başa düşdünüz? Onsuz da iştirak edir seçimdə. Sadəcə mən bunu göstərmək üçün sizə eləyirəm ki, görəsiniz ki, prioriteti biz 0 da qoya bilərik, 1 də var, 10 da qoya bilərik, nə qədər siz qoya bilərik. Biz bunu 10 qoysaq, hə, bunu azalda bilərik, 0 edə bilərik. Bax, bu komandalar, show interface, bu başqa, sadəcə interface, fəsələdə bayaq göstərdiyim kimi, sadəcə burada 10-un 1-in yerinə, 0-ın yerinə 10 olacaq, tie routerında. Detail. Interface nədir? Fəsələdə 0-0. Enable. Show IP OSPF neighbor. Diyar, bir diyar, 3-3 diyardır, o da bir diyardır, okey. Bu nədir? 1-1-də. Interface FeatherNet 0-0 IP OSPF Priority 10. Vəssalam. Vəssalam. Başqa göstərdim sizə. Hə, və salam. Təşəkkür edirəm sizə. Sağ olun.